Salam dəyərli izləyicilərim. Bugün sizə Bakı Xanovda 11 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşən 2 otaqlı evlə tanış edəcəyəm. Əzizlərim, evimizin sənəti Kukçadır. Buyurun, gedən evimizlə tanış olun. Buyurun, əzizlərim, evimizlə sizi tanış edeyim. Bu evimizin giriş hissəsidir, dəhliz hissəsidir. Burada əzizlərim, mənim şkaf yığmaq olar. Bu isə sanuzel. Yəni, ev tamam sıvaqdan çıxıb, ax şbaq löqqədə də görürsünüz. Bura kuna studiyadır. Yəni, demək olar ki, zibilli, pindi pasaq işlər görülüb əzlərim. Gəl, laminat vur, aboyunu vur, yaşa. Və qapları, yəni yüngül işləri qalıb. Burada da yenə yataq otağı. Əzlərim, evimizin qiyməti 108 min manatda. Sənəti müqavilədir, oktyabr ayında da çıxarışlar verilir.